Misir Ərəb Respublikasının Prezidenti Əbdülfəttah Əs-Sisi, Kuba Prezidenti Miguel Díaz-Canel Bermudes, Nizerlandın Kralı William Alexander da Prezident İlham Əliyev Respublika Günü münasibətilə təbrik ediblər. Onlar dövlət başçısına ölkəmizin rifahı naminə yeni uğurlar, sülh, firavanlıq və daha böyük tərəqqi arzulayıblar. Bugün Azərbaycanın regionun əsas iqtisadi mərkəzinə çevrilməsi üçün bütün imkanlar formalaşıb. Ərazi bütövlüyünün bərpası ilə təhlükəsizliyin təminatı dünya ölkələrinin Azərbaycanı olan etibarını daha da gücləndirib. Bunu Respublika Günü münasibəti ilə dövlət başçısına ünvanlanan məktublarda da əks olub. Etibarlı tərəfdaş və dost dövlət. Dünyanın gözündə Azərbaycan məhz belə ölkə kimi tanınır. 44 günlük vətən müharibəsində əldə olunan zəfərin yaratdığı reallıqlar və Azərbaycanın regionda lider dövlət olduğunu sübut etməsi diqqətləri yenidən odlar diyarına yönəldib. Bugün ölkəmiz regional miqyaslı, qlobal xarakterli strateji layihələrin ayrılmaz bir parçasına çevrilib. Aparıcı ölkələrin nüfuzlu təşkilatlarının rəhbərlərinin 28 may Respublika Günü münasibəti ilə Azərbaycan Prezidenti İlham Əliyevə ünvanladıqları məktublarda ölkəmizə əməkdaşlıq etmək istəyi və bu əməkdaşlıqdan duyulan məmnunluq aydın şəkildə ifadə olunur. Amerika Birləşmiş Ştatları ötən il Cənub Qaz Dəhlizinin işə salınması ilə Azərbaycanın Avropanın enerji şaxələndirilməsinə verdiyi töhfələri və bu il Xəzərdəki yatağın Türkmənistanla birgə kəşfiyyatına və işlənməsinə dair imzaladığı anlaşma memorandumunu qətiyyətlə dəstəkləyir. Biz Azərbaycana NATO-nun Əfqanistandakı missiyasına və terrorla mübarizə səylərinə verdiyi 20 illik dəstəyə görə minnətdarıq. Bugün Azərbaycan qərblə bir çox istiqamətlər üzrə olduğu kimi enerji və təhlükəsizlik məsələləri çərçivəsində də sıx əməkdaşlıq halındadır. Bu əməkdaşlıq əlaqələrinin səmərəli olması isə qarşılıqlı etimad mühitinin formalaşmasından asılıdır. Azərbaycanın Avropanın enerji təhlükəsində oynadığı rol, terora qarşı mübarizədə Azərbaycanın attığı addımlar, eyni zamanda bir kəmər, bir yol layihəsində ölkəmizin iştirakı həyata keçirdiyi nəqliyyat layihələri, logistik imkanların genişləndirilməsi istiqamətində atılan addımlar əslində nə qədər çox şaxəli bir prosesin içərisində ölkəmizin yer aldığının sübutudur. Dünyanın bir çox yerində toqquşan maraqlar burada əl sıxır, birgə layihələr reallaşdırır. Qərblə Şərqin Azərbaycan adlı əməkdaşlıq körpüsünün sütunları həmişəki kimi möhkəm və etibarlıdır. Hazırda Çin-Azərbaycan münasibətlərində fəal inkişaf dinamikası müşahidə olunur. Ölkələrimiz hər iki tərəfin əsas maraqlarına aid məsələlərdə bir-birini dəstəkləyir. Bir kəmər, bir yol müştərək layihəsi üzrə ölkələrimizin əməkdaşlığı dərinləşməkdə davam edir. COVID-19 pandemiyasına qarşı birgə mübarizədə nəzərə çarpacaq nəticələr əldə olunub. Mən Çin-Azərbaycan münasibətlərinin inkişafına xüsusi əhəmiyyət verirəm. Ölkələrimizin və xalqlarımızın rifahı naminə iki tərəfli dostluq və əməkdaşlıq münasibətlərinin daha da inkişaf etdirilməsi üçün sizinlə birgə səylər göstərməyə hazıram. Azərbaycanla əlaqələrin yüksək tutulmasına və inkişafına ən çox maraqlı olan ölkələrdən biridir Çin. Şərqin artan nüfuzu və tarixi bağlılıq bu münasibətlərin dərinləşməsinə xüsusi töhfə verir. Necə ki, biz dəyərlərin proporsional paylanılmasının zərurətindən danışırıq, eyni zamanda maddi sərvətlərində və yaxud problemli vəziyyətlərdə insanların səhhətini qlobal şəkildə təhdid edən pandemiya şəraitində onun müalicəsini apara biləcək tibbi vasitələrin də proporsional və inklüziv olması aktualdır və Azərbaycan Prezidenti öz fəaliyyətində daim belə məsələlərə diqqət çəkibdir və sevindirici haldır ki, bu da dünyanın diqqətindən yayınmır. Müstəqilliyinin 30 ilinə çatan Azərbaycanın dövlətçilik mənafelərinin qorunmasında ölkənin zəngin iqtisadi potensialı və əlverişli geosiyasi mövqeyi mühüm əhəmiyyət kəsb edir. Bu amillər ölkəmizin milli dövlətçilik maraqlarına cavab verən səmərəli, eləcə də məqsədyönlü xarici siyasət kursunun həyata keçirilməsi üçün əlverişli zəmin yaradır. Azərbaycanın bugünkü beynəlxalq vəziyyəti xarici siyasətdə hər hansı bir qütbə və ya istiqamətə üstünlük verilməsini deyil, milli maraqları ehtiva edən müstəqil siyasi kurs seçilməsini şərtləndirir. Ürfan Məmmədli, İlham Abbasov, İTV Xəbər.